Mən özüm döyüş bölgəsində olduğuma görə ailəm evimdə tək tənhadır, yaşı soyuğun içində yaşayırım. Xahiş edirəm, mənim qaz işığımı çəkməyinizə görə bir sərəncam verərsin. Hal-hazırda döyüş bölgəsində xidmət aparan əsgər Bəşirov Seymur Xəzər rayonun icra başçısına müraciət edib. Döyüşlərə könüllü olaraq qoşulan Seymur Binə qəsəbəsində yaşayan ailəsinin ciddi məişət probleminin olduğunu deyib. Ön cəbhədə soyuq səngərdə düşmənlə üz-üzə duran əsgərimiz bildirir ki, hazırda ailəsinin yaşadığı bir otaqlı evdə qaz və işıq xətti yoxdur. Xəzər rayonun icra başçısı Rövşən müəllim, sizə müraciətim budur ki, bundan ibarətdir ki, mən özüm döyüş bölgəsində olduğuma görə bəzi xidmətdəyəm, könüllü gəlmişəm. Şükür Allaha, Allah köməyi olsun Azərbaycan Respublikasının Prezidenti Ali Başkanımızın canına dəyməsin, var olsun. Canan Azərbaycanın birinci xanım Mehriban Əliyev xanım var olsun deyirəm. Mən özüm döyüş bölgəsində olduğuma görə ailəm evimdə tək tənhadır ki, yaşı soyuğun içində yaşayırım. Xahiş edirəm, mənim qaz işığımı çəkməyinizə görə bir sərəncam verərsiniz. Ailəm indi bu dəqiqə soyuqdan donur. Mən özüm döyüş bölgəsində olduğuma görə sizdən xahiş edirəm, cənab Rövşən müəllim. Xəzər rayonunun icra başçısı, özüm Binə qəsəbəsində, Xəzər rayonunun Binə qəsəbəsində bir otaqlı evim var. O evə qaz çəkməyi, bir də işıq xəttini çəkməyinizə sizdən xahiş edirəm. Bəşirov Seymur.